Salam əziz dostlar, xoş gördük yenə sizi. Bugün mən sizə Claudio Tan ailəsinin möhtəşəm olduğunu və necə örtücülüyünü göstərmək istəyirəm. Əlimdə iki dənə növü var, birinci və ikinci növü. Bu birinci növüdür, ikinci rəqəmidir, yəni ağ rəngi. Bu isə biraz ondan tüt rəngdir. İkisini də indi yoxlayaq, baxaq görək necə effekt verir, yəni dəridə necə oturur dəridə. Belə bir şey eləyəcəm, belə bir təcrübə kimi istirəm eləyim. Əlimin üzərinə karandaş çəkəcəm, belə. Bir və iki. İki yerdən karandaş çəkirəm. Birinci və ikinci nömrəni yoxlamaq üçün. Baxaq deməli, birinci nömrədən, bir nömrədən, yəni ağ dərli xanımlar üçün istifadə eləmək üçün belə karandaşın üzərinə vururam. Digər tan ayını isə ikinci nömrəni biraz ondan koyu rəngdə, yəni biraz tünd rəngini isə bax bura digər xət çəkdiyimin üzərinə, dərimin üzərinə çəkirəm. Və bunların baxaq görək örtücülüyünü və keyfiyyətini yoxlayaq. Yəni necə gözəl örtür və necə gözəl kapatır. Türklər deməli kapatır, yəni bağlayır da yəni dərinin üzərini. Bu birinci nömrəmiz. Bu isə ikinci nömrəmiz, biraz ondan koyu rəng. Baxın xanımlar, hələ az cana vurmuşam, az cana. Hələ siz dərivizə altdan pitasiyonu krem vuracaqsınız. İstəsəz baza da vura bilərsiniz. Tananın gözəliyinə baxın. Bu isə ikinci koyu rəngimiz, biraz tünt rənglər. Lap zaqan rənglərimiz də var xanımlar. Yəni kim istəsə zaqan rənglərdən də götürə bilər. Yəni istəsə zakaz eləyə bilər, gətirərik inşallah. Təşəkkürlər vaxtınıza görə. Mən Fərdə Bayram qızım.